Beyləqanda məktəb şagirdi vəfat edib. Hadisə rayonun Eyvazlılar kəndində baş verib. Belə ki, kənd sakini Eyvazlılar kənd tam orta məktəbinin 11-ci sinif şagirdi Elvin Aslanlı ürək çatışmazlığından qəfil vəfat edib. Qeyd edək ki, Elvin Aslanlı 3 gün sonra orta məktəbdən məzun olacaqdı. Faktla bağlı aidiyyatı qurumlar tərəfindən araşdırma aparılır. Göygöl rayonu ərazisində yerləşən süni göldə 2 az yaşlı boğulub, vəfat edən uşaqlardan birinin 10, digərinin isə 9 yaşı var. Hadisə yerinə hüquq mühafizə orqanı əməkdaşları cəlb olunub, hər iki uşağın meyiti tapılıb. 9 yaşlı Ramil Gəncədə yaşayıb, o babası evinə qonaq gəlibmiş. Yusif Nəsibov isə 4-cü sinif şagirdi olub. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən araşdırma aparılır. Bugün Naxçıvan Muxtar Respublikasının Culfa şəhərində 5 mərtəbəli yaşayış binasının 2-ci mərtəbəsində yanğın olub. Hadisə zamanı 2004-cü il təvəllüdlü Fidan Dünyamin qızı Zeynalova və onun 2023-cü il təvəllüdlü övladı Emil Cəfəroğlu Zeynalov xəsarət alıblar. Yaralılar ilkin olaraq Culfa rayon mərkəzi xəstəxanasına çatdırılıb, daha sonra isə vəziyyətləri nəzərə alınaraq Naxçıvan Muxtar Respublika xəstəxanasına təxliyə ediliblər. Həkimlərin səylərinə baxmayaraq yanğın nəticəsində xəsarət alan 2023-cü il təvəllüdlü Emil Zeynalovun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır.